Salam, hörmətli və dəyərlı kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazır qəsəbəsində çox gözəl və fərqli bir üslubda inşa olunmuş bir həyət evini təqdim edirəm. Gördüyünüz kimi, baxın bu formada gözəl xarici görünüşü var. Həyət yanı sahəsi genişdir, hörmətli izləyicilərimiz. Qapısının önünə kimi asfaltlı, baxın bura asfaltdır. Qapının bax bu hissəsindən Marşrut dayanacağı var. 5639 nömrəli marşrut xətti keçir. Avtoviza metro stansiyasına intensiv olaraq fəaliyyət göstərən marşrut xəttidir. Gördüyünüz kimi bu formada gözəl, görnüşə malik bir evdir. Qeyd etmək istəyirəm ki, təmir tikinti çox yüksək səviyyədə aparılıb, təcili satılır. Real alıcıya qiymətində endirim olunacaq. Çox lüks bir təmirə malik bir evdir. Ətraf da çox yaxşı bir məhəldədir, qonşuları da yaxşı bir qonşulardır. Yəni şəxsən özüm tanıyıram deyə, yəni bunu sizə vurğulayıram. Və baxın burada alt səsində belə bir zərcəmlisi var, hörmətli zərcəmlisimiz gördüyünüz kimi. Və nəzərdə çatdırmaq istəyirəm ki, gördüyünüz kimi baxın burada birinci mərtəbədə monolit betonlandır. Ev 4 otaqlıdır. Daha çox vaxt itirmədən evlə sizi daha yaxından tanış edəcəm. Bax evin ümumi görüntüsünü sizə təkrar göstərəm. Bax belə bir gözəl görünüşə malik bir evdir. Daxil olacağıq evin içinə. Qeyd etmək istəyirəm ki, təmirli çox zövqlü və maraqlı təmirə malik bir evdir. Baxın gördüyünüz kimi burada birinci mərtəbədə belə bir, -bir dəhlizdir. Çox lüks təmir olunub, ölmək göstərəcəyəmiz. 2-ci mərtəbəyə qalxan pəkanlardır. Betonla işlənilib, mərtəbələr arası monolit betondur. Baxın burada pəkanların alt hissəsində belə bir kladovkaçıdır. Gördüyünüz kimi çox gözəl, təmirə malik bir evdir. Və nəzərinizə çatdırmaq istəyirəm ki, hər iki mərtəbə ümumilikdə 182 kvadratmetrdir. Baxın burada belə bir geniş İşıqlı bir qonaq otağı var. Qonaq otağının ölçüləri də genişdir. Təxminən olaraq 29-30 kvadrat metrə malik bir otağıb. Deməli, bax burda mətbəxidir. Gördüyünüz kimi, baxın, belə bir geniş mətbəxi var. Pəncərləri həyətə baxır. Otaqların hamısında kombi xətləri çəkilib. Ərazidə qaz, su, işıq daimi döyəməsiz deyəcəyimiz. 1-ci mərtəbədə sanje sanitari qovşağı var, baxın burda. Gördüyünüz kimi, tam hazırdır. Yəni bu ev həqiqətən çox ağla vatan bir evdir. Təmiri də necə deyək, yəni bütün alıcıların istəyinə uyğun bir təmirdir. Bəki halar gördüyünüz kimi gözəl mərmər, dəmir məhləcəllər qoyulub. Qalxırıq evin ikinci mərtəbəsinə. Gördüyünüz kimi baxın, ev ikinci mərtəbəsidir. Burada belə bir, bir balkonu var. Baxın bu formada ətraf tam olaraq yaşayışlı Və baxın burada da belə bir həyət otağıdır. Gördüyünüz kimi, hörmətli izləyicilərimiz, evin bütün üstün xüsusiyyətlərini də təkrar göstərirəm ki, yol ayağındır, marşrut dayanacağına yaxındır, məktəbə yaxındır. Bax, görürsünüz, burada yuxarıda olan belə bir uşaq otağıdır. Çox səliqəli şəkildə təmir olunub. Qiyməti 93.000 manata değilir. Yəni bu start qiymətidir. Real alıcılara qiymətdə endirim olunacaq. Baxın, burada da ikinci mərtəbədə olan növbəti yataq otağıdır. Baxın, bu formada gözəl otaqları var, geniş otaqlar da göstərəcəyikcəyimiz. Baxın, bu formada. Deməli, ikinci mərtəbədə olan sonuncu otağı da sizə göstərəm. Baxın, burada belə bir sonuncu yataq otağıdır. Nəzərinizə çatdırmaq istəyirəm ki, evin qiyməti 93.000 manatdır. Nağd satılır barter olunmur, kredit yoxdur. Və daha ətraflı məlumat toplamaq istəyirsinizsə, aşağıda qeyd olunmuş əlaqə nömrələrimizə əlaqə saxlayıb daha dolğun məlumat toplaya bilərsiniz. Və videonun gedişatında, videonun daxilində Instagram hesabımızı qeyd edəcəyik. Oradan evin bütün məlumatlarını əldə edə bilərsiniz. Bizə görəsinizə təşəkkür edirəm.